Bağışlayan və rəhmli Allahın adı ilə Ramazan ayının gündəlik duaları. Bir Ramazan. Ey Allah, mənim orucumu həqiqi oruc tutanlardan qərar ver. Gecələr ibadətimi həqiqi ibadət edənlər kimi qərar ver. Məni qəflət yuxusunda nailt. Günahlarımdan keç, ey aləmlərin Allahı. 2 Ramazan. Ey mehriban Allah, məni bu gündən öz razılığına yaxın et. Məni öz qəzəblərindən və əzablarından uzaq et. Quranı oxumağa məni müvəffəq et, ey rəhmedənlərin mehribanı. 3 Ramazan. Ey mehriban Allah, mənim bu gündə zehnimi və huşumu ayıq et. Məni ağılsızlıqdan və düşüncəsizlikdən uzaq et. Hər xeyri mənə nəsib et. O xeyir ki, sən onu bu ayda nazil etmişsən, ey bəxş edənlərin ən səxavətlisi. 4 Ramazan. Ey Allah, bu gündə öz əmrlərini yerinə yetirməkdə mənə istiqamət ver. Zikrinin şirinliyini mənə bildir. Şükrünü yerinə yetirməkdə mənə ilham ver. Məni öz himayə pərdəndə hifz et. Ey görənlərin ən bəsirətlisi. 5 Ramazan. Ey Allah, məni bu gündə bağışlanmışlardan qərar ver. Və öz salih bəndələrindən qərar ver. Məni ən yaxın dostlarından hesab et, ey rəhmedənlərin ən mərhəmətlisi. 6 Ramazan. Ey Allah, məni bu gündə günahlarıma görə rüsvay etmə. Məni intiqam çubuğu ilə döymə. Sənin qəzəbinə səbəb olan şeydən məni uzaq et. Verdiyin nemətlərə ant verirəm, ey arzu edənlərin ən şirin arzusu. 7 Ramazan. Ey Allah, mənə bu günün orucunu tutmaqda və ibadətdə kömək et. Məni büdrəmələrdən və günahlardan uzaq et. Sənin zikrini davam etdirməyi mənə nəsib et. Ey yolunu azanları hidayət edən Allah. 8 Ramazan. Ey Allah, mənə yetimlərə bu gündə rəhm etməyi ruzi et. İhsan etməyi, salamı ucadan verməyi, kəramətli kişilərin dostluğunu mənə nəsib et, ey arzu edənlərin pənahı. 9 Ramazan. Ey Allah, öz vüsətli rəhmətini mənə nəsib et. Bu gündə məni öz aydın dəlillərinə hidayət et. Sənin razılığına bais olan əməllərə məni müvəffəq et, ey arzu edənlərin istəyi. 10 Ramazan. Ey Allah, məni bu gündə sənə təvəkkül edənlərdən qərar ver. Məni səndən səadət tapan kəslər kimi qərar ver. Məni bu gündə sənə yaxın olanlardan qərar ver, ey tələb edənlərin son məqsədi. 11 Ramazan. Ey Allah, bu gündə ehsan etməyi mənə sevdir. Günahı və sənin əmrindən çıxmağı mənim gözümdən sal. Cəhənnəm odunu mənə haram et, ey fəryad edənlərin dadına çatan. 12 Ramazan. Ey Allah, bu gündə günahlarımı gizli saxlamaqla məni zinətləndir. Mənə bu gündə qənaət libası geyindir. Məni ədalət və insafa sövq et. Qorxduğum şeydən məni əminamanlıqla saxla, ey qorxanların mühafizəçisi. 13 Ramazan. Ey Allah, məni bu gündə kəsif və çirkin günahlardan pak et. Qəza bu qədərlərə məni səbirli et. Məni paklığa və yaxın insanların, yaxşı insanların söhbətinə müvəffəq et, ey miskinlərin gözünün işığı.
14 Ramazan. Ey Allah, mənə bu gündə büdrəmələrimə görə açıqlanma. Mənim xətalarıma göz yum. Məni bu gündə bəlalara yönəltmə, ey müsəlmanların izzəti. 15 Ramazan. Ey Allah, səndən qorxanların, yəni qəlbində Allah xofu olanların taətini mənə nəsib eylə. Bu gündə mənim qəlbimi geniş eylə, ey qorxanlara aman verən Allah. 16 Ramazan. Ey Allah, bu gündə məni yaxşılarla bir olmağa müvəffəq et. Pislərin sırasından məni ayır. Daimi rəhmətinə yaxın mənə yer ver. Öz Allahlığın xatirinə, ey aləmlərin Rəbbi. 17 Ramazan. Ey Allah, bu gündə məni salih əməllərə yönəlt. Mənim ehtiyaclarımı, arzularımı yerinə yetir. Ey suala ehtiyacı olmayan və ürəklərdən xəbərdar olan Allah, Peyğəmbər və onun pak nəslinə rəhmət göndər. 18 Ramazan. Ey Allah, məni bu gündə açılan səhərlərin bərəkəti ilə xəbərdar et. Mənim qəlbimi o səhərlərin ziyası ilə işıqlandır. Mənim bütün üzvlərimi bu günün əmrlərinə tabi olmama sövq et. Ey ariflərin qəlbini nurlandıran Allah. 19 Ramazan. Ey Allah, mənəvi qazancımı çox eylə. Mənim xeyirli yolumu hamar et. Mənim yaxşılıqlarımı qəbul etməkdən məhrum etmə. Ey haqq dininə hidayət edən Allah. 20 Ramazan. Ey Allah, bu gündə cənnətin qapılarını mənim üzümə aç, cəhənnəmin qapılarını üzümə bağla, Quranı oxumağa məni müvəffəq et, ey möminlərin qəlbində aramlıq yaradan Allah. 21 Ramazan. Ey Allah, bu gündə sənin razılığına səbəb olan işlərdə mənə yol göstər, şeytanın mənə hakim olmasına yol vermə. Behişti mənim üçün mənzil et, ey ehtiyacı olanların tələbini yerinə yetirən Allah. 22 Ramazan. Ey Allah, bu gündə fəzilət qapısını üzümə aç, öz bərəkətlərini mənə nazil et, öz razılığına səbəb olan işləri mənə müvəffəq et, mənə behiştin ən yaxşı yerində qərar ver. Ey biçarələrin duasını qəbul eləyən Allah. 23 Ramazan. Ey Allah, mənim bu gündə günahlarımı yu, məni eyiblərdən pak eylə, mənim qəlbimi Allah qorxusu ilə xilas et. Ey günahkarların xətasından keçən Allah. 24 Ramazan. Ey Allah, bu gündə səni razı salan şeyi səndən istəyirəm. Səni qəzəbləndirən şeydən sənə pənah aparıram. Sənə itaət etməkdə və günahdan uzaq olmaqda tövfiq istəyirəm. Ey sual edənləri cavabsız qoymayan. 25 Ramazan. Ey Allah, məni bu gündə öz dostlarını sevənlərdən qərar ver. Düşmənlərinə qarşı düşmən et. Məni peyğəmbərlərindən sonuncusunun yolunu tutanlardan qərar ver, ey peyğəmbərlərin qəlbinə hakim olan Allah. 26 Ramazan. Ey Allah, mənim səyimi puç eləmə, günahımı bağışla bu gündə, yaxşı əməllərimi qəbul et, mənim eybimi ört, ey eşidənlərin eşidəni. 27 Ramazan. Ey Allah, mənə Qədir gecəsinin fəzilətini nəsib eylə. Mənim işlərimi çətinlikdən yüngülləşdir. Üzrümü qəbul et. Günah yükünü üstümdən götür. Ey salih bəndələrinə mehriban olan Allah. 28 Ramazan. Ey Allah, mənim bu gündə yaxşı işlərdən xeyrimi çox eylə. Mənim arzularımı yerinə yetirməklə məni əziz tut. Sənə yaxın olmaq üçün vasitələrdən mənim üçün hazır et.
29 Ramazan. Ey Allah, məni öz rəhmətinin ağuşuna al. Mənə bu gündə tövfiqi və paklığı nəsib eylə. Mənim ürəyimi natəmiz töhmətlərdən uzaq et. Ey mömin bəndələrinə mehriban olan Allah. 30 Ramazan. Ey Allah, mənim orucumu bu gündə şükür dərəcəsində qəbul et. O səviyyədə ki, sən və Rəsulun razı ola. Ant veririk öz ağamız Muhammed sallallahu aleyhi və səlləmə və onun pak ailəsinə. Həmd olsun aləmlərin Rəbbinə.